Hamımız bilirik peygamberler âli insanlardı. Bu barədə heç kəsin şəkki yoxdur. Müslümanı da, Hristiyanı da, Yahudisi de peygamberleri âli insanlar kabul edirlər. Peygamberler arasında da dərəcə baxımından fərq var. Biri digərinə fəzilətdə üstündür. Tilka rusulu əzzəlna bəzəhum əla bəz. Bəzi peygamberleri bəzilərinə üstün qərar vermişdir. Hazreti Peygamber'in de en efzel peygamber olması barisinde hiçbir Müslümanın tərdidi yoktur, şekli yoktur. Hamısı bunu bir ittifak kabul eyleyir. Hazreti Peygamber xilqətin tacıdır. Hamı, bütün Müslümanlar bunu kabul edir. Müslümanların tərdidi bəzilərinin, ola bilsin ki, Əhl-i Beyt barəsində olsun. O qədər ki, Əhlül Beyt imamları özləri barəsində deyiblər, öz fəzilətləri barəsində deyiblər, bəziləri buna normal yanaşa bilmir. Amma əgər insan birinci dediyimi, İkinci dediyimi kabul ederse, yani böyle insanlar var ki, âli insanlardır, bunların da âli olmasının, kabul olunmasında heç bir çetinliği çekmez insan. Hazreti Zehra salamullah aleyhi barasında bir rivayet okuyacağım. Hazreti Ali aleyhisselam ki, nəfsi peygamberdir. Mübahila ayasına göre, Enfusana ve enfusakum. Siz özünüz, biz özümüz gələk. Yəni, Hazreti Peygamberin nə mənəvi fəzilətləri və məqamı varsa, hamısı Hazreti Ali aleyhisselam üçün də sabit edilir bu baxımdan. Hədis-i mənzilət də bunu bəyan edir. Yəni, ey Ali, sənin mənə nisbətin Harun'un Musaya olan nisbəti kimidir? Hədisi mənzilət deyirlər. Hazreti Zəhra salamullah aleyha da ərz elədik. Hazreti Peygamberin təninin parəsidir. Qəlbinin məhsuludur. Gözünün nurudur. Hazreti Ali aleyhisselam əgər Hazreti Peygamberin şənindədirsə, Hazreti Zehra salamullah aleyha da Hazreti Ali aleyhisselamın mislindedir. Ne için? Çünkü rivayette gelip ya Ali, eğer Zehra olmasaydı senin evlenmeye bir tayin olmazdı. Hemsinin Hazreti Ali aleyhisselamsın da deyilib. Eğer Ali olmasaydı Zehra'nın tayı olmazdı ki onunla izdivac eylesin. Hazreti Peygamber vacibul itaədir, yəni itaəti vacibdir. Bu nöqtəyi nəzərdən Hazreti Ali aleyhisselamın da itaəti vacibdir. Hazreti Zehra aleyhisselam üçün bu deyilib, yəni bu itaət. İmam Muhammed Baqir aleyhisselamdan belə rəvayət var. Vəl-əqəd qanət Fatimətü aleyhisselam məfruzətə taə. Hazreti Zehra da vacibul itaət. Əla cəmi'i mən xələq Allah. Allahın yarattığı hər bir kəsə. Yəni vacibdir ki, Allahın yarattığı hər bir kəsə vacibdir ki, xanım Zehradan itaət eyləsin. Əmrinə tabi olsun. Sözünü dinləsin. Bu Allah'ın yarattıkları ki, ibarətdir cinlerden, insanlardan, quşlar, vəhşi heyvanlar, hətta və hətta vəl ənbiya vəl məlaikə. Peygamberler de, məlaikələrə de vacibdir Hz. Zəhradan itaat eləsin.
Deməli, Hazreti Zəhra da vilayət sahibidir. Vilayətləri təkvini vilayətdir. Hazreti Peyğəmbərin vilayəti var. Həm təşrii nöqtəyi nəzərdən vilayəti var və həm təkvini vilayətləri var. Təşrii vilayət budur ki, əgər birində təşrii nöqtəyi nəzərdən bir vilayət və rəhbərlik olarsa, onun itaəti orada olmaya da bilər. Çünki qarşı tərəfdə ixtiyar var. İnsanlar itaət etməyə də bilər. Amma təkvini vilayətdə itaət qaçılmazdır. Təkvini vilayətdə itaət budur ki, onlar bütün təbiət qanunlarında təsərrüf edə bilərlər. Yəni, qısa yolla məna eləsi bu cürdür. Bu aləmdə olan hadisələrə hamısına dəxalət edə bilər həmin insan. Buna deyirlər təkvini vilayət. Bu təkvini vilayət Allahın öz vilayətidir. Fəllahu huvəl vəliy. Buna deyirlər vilayət-i bizzat. Yəni, Allah bu vilayəti heç kəsdən almayıb. Bu vilayət Allahda müstəqil var. Nəyə görə? Çünki Allahdan başqa Allah yoxdur. Amma Allahın yaratdıqlarının içində o insanlar ki, buna layiq görülüblər, öz imanı ilə, təqvası ilə, elmi ilə, yəqini ilə o məqama çatıblar, onlar o vilayəti, təkvini vilayətə sahib ola biliblər. Allah təala ifazə eləyib bunu onlara. Ona görə də bu peyğəmbərlər üçün bu Allah təala belə buyurur. Bu peyğəmbərlər mənim insanlara təyin etdiyim vəlidilər. Onlara itaət vacibdir. Təkvini nöqtəyi nəzərdən də, təşrii nöqtəyi nəzərdən də. Hər kəs itaət eləməsə, bilsin ki, o peyğəmbərlər insanların həyatına da müdaxilə edə bilərlər. Onların həyatında dəyişiklik də eləyə bilərlər. Ən-nəbiyyü ovla bil-mümininə min ənfusihim. Peyğəmbər möminlərdən onların işlərində daha övladı. Başqa ayədə də buyurur, İnnəmə vəliyyukumullah və rəsuluhu vəl-ləzinə amənu الذين يقيمون الصلاة ويؤتون الزكاة وهم راكعون. Sizin veliniz Allah'dır. Sonra bu vilayet peygambere de verilip bir de o kişilere verilip ki onlar ehli beyt. Peygamberin ehli beytidir. Hazreti Zehra selamullah aleyha hemen vilayete sahip olan bir şahsiyetti. Yani megamı çok alidir. Megamı çok büyüdü. Ma təkamələt nubuvvət nəbiyyin minəl ənbiyai hətta əqərrə bi fəzliha və məhəbbətiha. Heç bir peyğəmbərin nə qədər ki, Həzrəti Zəhranın fəzilətinə və məhəbbətinə iqrar etməyibsə, peyğəmbərliyi kamil olmaz. Peyğəmbərlərə də Həzrəti Zəhradan itaat eləmək vacib. Bu qədər məqamı al. Yəni, xilqət aləminin üç zirvəsi. Həzrəti Peyğəmbər, Həzrəti Fatimə-i Zəhra, Həzrəti Əl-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 
bu alemi yaratmazdı. Lavallahu aliyyun lema halaktuk. Eğer Ali olmasaydı seni yaratmazdı. Lavallahu Fatime lema halaktakuma. Eğer Fatime olmasaydı sizin ikizi de yaratmazdım. Yani bu üçlü alemin tazıdır, zirvesidir. Bu vilayet ki onlarda var
bu vilayetle onlar bütün alemde təsarruf edebilirler. Həmin o vilayetten biz de az da olsa kəsb edə bilərik. Rəvayətdə var, belə buyurulur, Yəbnə Adəm ənə ğəniyyun la əfdəqir. Ey Adəm evladı, mən qəniyəm, biniyazam, həqir olmaram, ehtiyatsızam. Ətiyni fima əmərtük əcəəlkə ğəniyyən la təfdəqir. Mən əmr etdiklərimdə mənə itaət et, səni qəni, biniyaz qərar verim ki, heç vaxt fəqir olmayasın. Yəbnə Adəm, ənə həyyun, la əmud. Ey Adəm övladı, mən diriyəm, heç vaxt fani olmaram. Ətiyni fima əmərtük, əcəəlkə həyyən, la təmud. Mənə əmr etdiklərimdə itaət et, səni də diri edim ki, heç vaxt yox olmayasan. Hədisi qudsidir. Yəbnə Adəm, ənə əqulu li şeyin kun fəyəkun. Ey Adəm övladı, mən bir şeyə deyərəm, ol, o da olar. Ətiyni fimə əmərtük, əcəəlkə təqulu li şeyin kun fəyəkun. Əmr etdiklərimdə mənə itaət et, səndə də o qabiliyyət yaransın ki, bir şeyə deyəsən, ol, o da ola. Ola, bunun ən aşağı dərəcəsi duaların qəbul olunmasıdır. Bir insan ki, belə bir dərəcəyə çata bilər, duaları rədd olunmaz, buna deyirlər, müstəcabu dəva. Duaları qəbul olan insanlar, bunun ən aşağı dərəcəsidir. Pillə-pillə qabağa getdi, elə bir yerə çatır ki, hətta Allah Taala ona o qabiliyyəti verir ki, bu hadisələrdə, aləmdə baş verən hadisələrdə təsərrüf edə bilir. İslam marifidir ya, var mühüm nöqtələrdir. İslam insanı belə tərəqqi verir, qaldırır. Biz gərək tərəqqi tapay, bu tərəflərə gedək. O tərəflər ki, eşitmişik, İsa Peyğəmbər barəsində təkvini vilayəti var idi ki, əlaçsız xəstələri sağaldırdı. Palçıqdan, cildən balaca bir heykəl düzərdirdi, ona can verirdi. Ölü dirildirdi. Yəni, ölmüş insanlara can verə bilirdi. Nə üçün? Çünki təkvini vilayəti. İsa Peyğəmbər özü həmin o vilayətdə tabidir Peyğəmbər və Ali Peyğəmbərə. Salavat Peyğəmbər, Ali Peyğəmbər. Yəni bu şəxsiyyətlər onlardan da böyüdü. Əhl-i Beyt onlardan da böyüdü. Ona görə də İmam Mehdi Əccəlallahu Teala Fərəcəhu Şərifin dövründə Həzrəti İsa əleyhissalam da gələcək və o həzrətin arxasında iqtida eləyib namaz qılacaq. Burada bir məsələ yadıma düşdü. Allah ömür versin. Ayətullah qiraəti deyir, sünni qardaşlarla belə bir söhbətimiz oldu. Dedim, sual verdim onlara. Dedim ki, siz demirsiniz ki, Mehdi axirə zamanda müsəlmanların rəhbəri olacaq və yer üzünə haqq ədalət dolduracaq. Dedilər, bəli, çünki onların da əqidəsi var da buna, qəbul edirlər. Deyir, onda yığışın, toplaşın, bir nəfəri seçin, Mehdi olsun da. Qaldılar belə. Demirsiniz ki, imamı biz özümüz seçə bilərik. Gəlin, toplaşın, hamımız bir dənə, bir nəfər seçək, Mehdi olsun və dünyaya nicat versin, qaldılar. Bir, əgər bunu qəbul eləmirsinizsə, onda Peyğəmbərdən sonraki o hadisələri də qəbul eləməyin. Nəyə görə? Çünki oradakılar səhv eləyib də imam seçiblər özlərinə. Gərək imamı Allah təyin eləsin. Əgər onu qəbul eləyirsinizsə, gəlin, yenə də bir dənə imam seçək,
etrafında birleşeyi, itaat eliye ve dünyayı nizat vereyi. Yani vilayet təkvini budur. Bu şəxslerde təkvini vilayet var. Böyük şəxsiyyətlərdir, kainatı idarə edirlər. İndi o vilayet İmam Zaman əleyhissalamdadır. İndi bu adamlar ki, dediyimiz bu şəxslər ki, Hazreti Zəhra, Hazreti Əleyhissalam bu cür vilayətə sahib idi. Nə üçün özlərindən müdafiə eləyə bilmədi? Bu bir etiqadı şübhədir ki, atırlar ortaya. Hazreti Əleyhissalam bu cür ki, qüdrətli idi, bu cür ki, təkvini vilayətə sahib idi, durardı, nəinki heç vuruşardı, heç qılınc da çəkməzdi. Bir kəlməyə bütün düşmənlərin 30-dura bilərdi yerində. İndi gərək bu məsələnin də cavabın dindən tapar. Necə ki, cəng meydanlarında güclü idilər, səbir meydanlarında da gərək güclü olsunlar. Əgər bir vaxt dini xilas eləmək, dini qabağa vermək, müharibə ilə, vuruşma ilə əmələ gələcəksə, imamın, rəhbərin, peyğəmbərin vəzifəsi odur. Yox, əgər dinin taleyi, dinin yaşaması, dinin təbliği, irəli gedməsi onların səbrinə bağlı olacaqsa, gərək sinələrin sipər etsinlər, o Allahdan gələn bəla və müsibətləri qəbul etməyə hazır olsunlar. Bunun qısa təbiri, açıqlaması budur. İndi bunu mətnlərdən, yəni dualardan, Quran ayələrindən indi izah edək. Allah Teala Quranda buyurur da, İnna nəhnu nəzzəlnə zikrə və inna ləhu ləhafizun. Biz dini göndərmişik, zikri göndərmişik, Quranı göndərmişik, bütün səmavi kitabları göndərmişik, nazil eləmişik. Onu hifz eləmək də, qorumay da bizə aiddir. Və biz onu qoruyacaq. Peyğəmbərlər barəsində, məsum şəxslər barəsində, insanlar barəsində Allah Teala belə buyurur. İnna əxləsna bi xalisətin zikrətdə. Biz onları xalis etmişdik, xalisləşdirmişdik. Və innəhum indəna ləminəl mustafeynəl əxyar. Onlar bizim yanımızda seçilmiş, xeyir sahibi olan insanlar. Ali məqama sahib olan insanlar. Musa peyğəmbər barəsində Allah Teala buyurur ki, وَسْتَعْنَعْتُكَ لِنَفْسِ Səni özüm üçün düzəltmişəm. Yəni, bunları Allah Teala məxsusi özü üçün, öz dini üçün nəzərdə tutub, yetişdirib, tərbiyyət eləyib ki, o dini sabah onlara həvalə eləsin, dinində xəyanət eləməsinlər, öz şəxsi ambisiyalarını və istəklərini önə çəkməsinlər. Bəl ibadun mukramun, la yəsbiqunəhu bil qavl və hum bi əmrihi yəməlun. Onlar mükərrəm bəndələr. Allahı Allahın sözündə önə keçməzlər. Allahın sözünü gözləyərlər. Və hum bi əmrihi yəməlun. Sırf Allahın əmrinə itaat edərlər. Rafi'ud dərəcat. Zul-ərş. Allah dərəcələri qaldırandır. Ərş sahibidir. Yulqir ruha min əmrihi Ələ mən yəşəu min ibadihi liyunzirə yəvməd təlaq. Ərş sahibi, dərəcələri qaldıran, öz əmrindən olan ruhunu bəndələrindən hər kəsə istəsə ona verər ki, o dinin yükünü öz böhrəsində olsun. Duay nüdbədə də buna toxunulur bu məsələyə. Allahumma lakal hamdu ala ma jara bihi qada'uka fi awliyaik. Var ilaha, və
övliyaların barəsində cari olan qəzalara görə həmd olsun sənə. Onlar barəsində nə qəzavı qədər nəzərdə tutmuşsansa ona görə həmd olsun sənə. Hətta o insanlar həmd eləyirlər buna görə. O müsibətlər ki, Allahdan onlara gələcək, ona həmd eləyirlər, hazırdılar. Yəni, bizdə o qabiliyyət var, məndə o qabiliyyət yoxdur. Kimdə bu qabiliyyət var? Allah Taala onu peyğəmbər seçir. Allah Taala onu imam seçir. Biz ən adi elementar öz şəxsi məsələlərimizə görə keçmirik heç nədən. O ki, qalmışdı bizim başımıza bir bəla gətirsin kimsə Allah yolunda. Səsimiz el aləmi bürüyəb, daşıya bilmərik bu iki. Özümüzdə bunu görürük də, nəyə qadırıq, nəyə qabilik. Amma o şəxsiyyətlər buna razı olublar. Əlləzina istəxləstəhum linəfsikə və dinik. Onlar ki, sən özün üçün və öz dinin üçün onları xalis eləmsən. İzəxtərtə ləhum cəziləmə indəkə minən nəimil müqim. Və əvəzində də onlara böyük əcir vermişsən, böyük neymət vermişsən. Əllədi la zəvalə ləhu və la mihlal. O neymətlər ki, onlara nə zəval var, nə də ki, nabud olmaq. Bədə ən şərəttə əleyhimiz zuxdə fi dərəcəti hazihid dünyət dəniyyə və zuxrufihə və zibricihə. Bundan sonra ki, sən onlarla şərt bağlamışsan ki, bu bəlalara da razı olacaqsınız, dünyanın bərbəzəyindən əl götürəcəksiniz. Rıcalun la tulhihim ticaretun və la bey'un ən zikrillah və iqamiz səlat və itaiz zəkati. Bir şəxsiyyətlərdir ki, ticaret, alqı-satqı, dünya var dövləti onları Allahın zikrindən, namazdan, zəkatdan, cihaddan yayındırmaz. Bu cür adamlardır. Və bəzəltum ənfusəkum fi mərdatih. Qısaldıram məsələni. Yəni, bu dini mətinlərdə var, bunlar hamısı. Və onlar da bu cami-i kəbirə ziyarətindəndir. Və bəzəltum ələ ma əsabəkum fi cəmbih. Onlar da Allahın yolunda nə onlara çatacaqsa, ona səhv. وَسِرْتُمْ فِي ذَٰلِكَ اِلَى الرِّضَى Bunun da müqabilində Allahın razılığın əldə etdilər. İlahi rızan bi rıza. Təslimən li əmriq. La məbudəsi var. İmam Hüseyin aleyhissalam Kərbalada nə deyir? Sən nəyə razısan ilahi? Mən ona razıyam. Qəzava, qədəri və tabiyyəm. Təslimən. Bu deyir. Ən ali dərəcələr bulardır. Və səlləmtum ləhul qəda. İndi bir neçə nümunə deyim o peyğəmbərlər ki, bu müsibətləri yaşayır. Ondan sonra gələk Əhl-i Beytin müsibətinə bir nəzər eləyək və Əli əleyhissalamı orada anlayacaq. Orada başa düşəcək ki, Həzrət Əli əleyhissalam nəinki orada gərək reaksiya verəydi və duraydı, qılınç çəkəydi. Orada əl-əl-əsəlamı başa düşəcək, anlayacaq və qədir qiymət verəcək ki, Həzrət əl-əl-əsəlam vuruşduğundan da daha böyük qəhrəmanlıq etdi orada səbir etməkdə. Ki, hansı ki, heç kəs bunu qəbul edə bilməz, buna dözə bilməz. Peyğəmbər Ali Peyğəmbərə salavat deyək. Peyğəmbərlərin həyatlarına baxaq, həmin müsibətləri necə öz canlarına alıblar, qəbul eləyiblər. Həzrəti İbrahim əleyhissalam oğlu İsmaili qurban edəndə. Peyğəmbərdir, böyük qədir qiymət sahibidir Allah yanında, amma Allah Taala onu imtihan eləyir. Ki, dərəcəsin biraz da alə eləsin. Deyir ki, yuxuda oğluvu qurban elə. Oğluğu kəs mənim yolumda.
İxlasın yoxlamaq istəyir, sədaqətin yoxlamaq istəyir, imanın yoxlamaq istəyir ki, nə qədər mənim yolumda, mənim xəlilimdir, mənim dostumdur, hazırdır hər şeyindən keçməyə. Oğluna deyir, deyir ki, ya əbəti, if əl matumər. Ey ata, nə əmr olunub onu icra elə. Sətəcidunə inşallah minə sabirin. İnşallah məni səbir edənlərdən görərsən. Gəlirlər, o iki bıçağı, xəncəri ki, oğlunun boynuna dayıyır, hazırdır əmri icra etməyə, itaat edir Allaha. Əmri icra etməyə hazırdır. Bu, adi insanlara əmr olunmaz. Bu, o aləmin insanlarına aiddir. Allah təala qəbul edir qurbanı. Və hədəynahu bizihinə azim. Dəyişir qurbanı, bir qoç göndərir. Amma bu müsibətə hazır olur. Heç bir tərditsiz düşünmədən oğlunu Allah yolunda qurban etmək istəyir. Özü Həzrəti İbrahim əleyhissalam Allahın dinini təbliğ etməyə görə o dövrün padşahı onu alova atəşə atdırır. Əmr eləyir ki, alova atəşə atın. Qorxmur, geri çəkilmir, düşüb yalvarmır ki, üzr istirəm, bağışda. Ya Əla Həzrət, bilməmişəm, qələt eləmişəm. Amma bizlər tab gətirə bilərik. Biz də özümüzdə bu ruhiyyələri tərbiyə edək ki, Allah əgər bizdən istəsə, nə isə qurban verməyə hazır olaya onun yolunda. Atırlar atəşə, heç düşünmədən atəşin içində Allahın o müsibət və bəlasını qəbul eləməyə hazırdır Həzrət İbrahim. Allah təala buyurur ki, Ya naru, huni, bərdən və səlamən ələ İbrahim. Ey atəş, soyuq ol, yandırma İbrahim. Xilas edir Allah təala. Həzrəti Musa əleyhissalam, o iki Firavunun ağuşunda böyümüşdü. Firavun onu böyütmüşdü. Sonra bir qətl hadisəsi olur, oradan qaçır. Firavunun sarayından qaçır. Bunu təqib edirlər, axtarırlar, axtarış verirlər Musa Peyğəmbər haqqında. Musa Peyğəmbər illərlə qalır Şüeyb Peyğəmbərin yanında, xidmət edir. Ondan sonra Peyğəmbərlik verilir Həzrəti Musaya. Allah təala o düşmən idi ki, ondan Musa əleyhissalam qaçır, deyir, ged ora. Ged ora, izhəb ilə Firavun innəhu təqa. Ged Firavunun yanına, dini ona çatdır. Tam nəfsin əksi. O iki, mən ondan qaçıram Allah təala, Allah təala deyir, ged ona tərəf. Orada sən tapacaqsan məni, mənim eşqimi. Biz, nəfsimiz bizi dünyaya çəkir, Allah təala deyir, dünyadan bu yana gəl. Nəfsimiz istəmir. Din yolunda çətinliyə düşsün, Allah təala deyir ki, ged ora, o çətinliyə tab gəl. O vaxtı saadətə nail olar insan. İzhəb ilə Firavuna, innəhu təqa, qala, rəbbişrəhli sədri və yəssirli əmri vəhdül uqdətən min lisani yəfqəhu qavli və cəəlli Vəzirəm min əhli, Haruna əxi, uşdud bihi əzri. Belə işə pərvar görürüm, mən əmrindən çıxmıram, tabiyyəm, amma xaiş eləm mənə kömək elə. Qəlbimi aç, qorxunu qəlbimdən götür. Dilimi aç, dilimin düyünün aç. Mənə bir köməkçi bir. O mənə yavar olsun. Qəlbimə bir toxluq olsun, qüvvət olsun ki, Firavunun yanında özümü itirməyim. Qardaşım Harunu da mənə vəzir təyin elə mənimlə göndər. Bu müsibəti qəbul edir, bu bəlanı, imtihanı qəbul edir, gəlir
gelir Firavun'un düz sarayının merkezine. Firavun'u orada dine davet elemeye ve inzar elemeye, dinden korkutmaya. Hazreti Ali Aleyhisselam ne yiyir? Leylatul Mabit. O gece ki bütün müşrikler toplaşır ve karara gelirler Peygamberi qətl eləsinler, terör eləsinler. Hazreti Peygamber, Peygamberliğin gerek avam eylesin, dini təbliğ eylesin, vahyi alsın, Quranı sona çatdırsın. Bir fədai lazımdır ki, indi Hazreti Peygamberi əvəz eləsin. Hazreti Ali Aleyhisselama deyir, Hazreti Ali Aleyhisselam böyük məmnuniyyətlə qəbul edir bu məmuriyyəti, bu əmri. Sevincək Hazreti Peygamberi yerində, yatağında əvəz eləməyə razı olur. Və minən nasi mən yəşri nəfsəhu ibtiqa əmərzatillah. İnsanlardan da eləsi var ki, Allah yolunda canın fəda edir, Allahın razılığını qazanmaq üçün. Hazreti Aleyhisselam budur idi. Hansı ki, onun barəsində, bu müharibədə Hazreti Peygamberdən ki, müdafiə eləyir. O müharibə ki, müsəlmanların əksəriyyəti fərar eləmişdi, qaçmışdı. Sona qədər Hazreti Aleyhisselam qaldı, Peygamberindən difa elədi. Vuruşdu, nə qədər yara aldı bədəni. Sonra bir böyük kəlam nazil oldu. La fətə illa Ali və la seyfə illa Zülfüqar. Ali'dən başqa igid və cəngavər, Zülfüqardan başqa da qılınc yoxdur. Bu dil və dil ötdü, kitablarda yazıldı, bütün müsəlmanlar bunu şuar kimi dedi, hətta müsəlmanlar səlib yürüşlərində bu şuarla qabağa gedərdi. Osmanlı İmperiyasının ən əsas şuarlarından biri bu şuarlar. Ali adı ilə gedirdilər qabağa. Həmin Əleyhissalam ki, evinə hücum elədilər, qapısını yandırdılar, zövcəsinə cəsarət elədilər, uşaqlarını döydülər, zövcəsini yaraladılar, bətnindən cənini düşdü, bətnindəki uşaq düşdü. Girdilər içəri, həmin o Əli biçarə vəziyyətdə oturub, dizlərin qucaqlayıb. Nə üçün? Çünki Allahın bu qəza və qədərinə səbr eləməlidir. Onun da səbri, imtihanı bu idi. Və elə bir imtihan idi ki, elə bir müsibət idi ki, heç bir peyğəmbər də bəlkə bunu tab gətirə bilməzdi. Əleyhissalamı çəkə-çəkə apardılar məscidə. Beyyət üçün apardılar. Beyyət eləməyə apardılar. Yəbnəəm, innəl qovməz təzəfuni. Və qadu yəqtulunəni, üzün tutdu Hazreti Peygamberin qəbrinə, dedi, ey əmoğlu, ey Resulallah, bu cəmaat məni zəif elədi, az qaldı məni öldürsün,